Bugün Müsavat Partiyasının qərargahında siyasi məhbusların müdafiə mərkəzinin toplantısı keçirilib. Toplantıda siyasi məhbusların ailələri, mətbuat üzvləri və siyasi partiya üzvləri iştirak ediblər. Toplantının keçirilməsinin əsas məqsədi cəmiyyətin diqqətini Mehman Hüseynov və digər siyasi məhbuslara yönəltmək və onların azadlığı uğrunda bütün mümkün addımların atılmasıdır. Bilirsiniz ki, hal-hazırda bu istiqamətdə həm ölkə daxilində, həm də ölkədən kənarda Mehman Hüseynov və digər siyasi məhbusların dəstəklənməsi istiqamətində geniş tədbirlər həyata keçirilir. Müxtəlif münasibətlər var, dəstək münasibətləri var. Xüsusən beynəlxalq təşkilatların bu proseslə bağlı narahatlığını ifadə edən və eyni zamanda Mehmanın və digər siyasi məhbusların azadlığa buraxılması ilə bağlı çeşidli, sistemli tələblər irəli sürülür. Tədbirdə çıxış edən Müsavat Partiyasının sədri Arif Hacılı ötən dövrlərə nisbətən indi Azərbaycanda siyasi məhbuslara münasibətin daha da sərt və kəskin olduğunu dedi. Azərbaycanda siyasi məhbus problemi ölkənin əsas problemlərindən birinə çevrilib və bugün mübarizənin önündə siyasi məhbuslar, siyasi məhbusların ailələridir. Azərbaycan hakimiyyəti əvvəlki dövrlərə nisbətən indi siyasi məhbuslara daha amansız münasibət bəsləyir. Əvvəlki dövrlərdə belə idi ki, siyasi məhbuslar bir qayda olaraq onlara hökmlə verilmiş cinayət işinin tam müddətini bir qayda olaraq həbsdə qalmırdılar və yerli ictimaiyyətin, beynəlxalq ictimaiyyətin tələbləri ilə daha tez azadlığa çıxırdılar. Ancaq Azərbaycan hakimiyyəti cəmiyyətdə olan narazılıqların həcmindən xəbərdar olduğu üçün, bundan narahat olduğu üçün siyasi məhbusların, siyasi fəalların göstərdikləri fədakarlığın hakimiyyət üçün problemlər yaratdığını dərk etdikləri üçün indi siyasi məhbusların həbsdən çıxmasına hətta onların müddəti bitdikdən sonra da imkan vermək istəmirlər. Bilirsiniz ki, ilk olaraq belə bir prosedur Əli İnsanova qarşı tətbiq edildi. Əli İnsanov 10 il həbsdə qaldıqdan sonra onun haqqında yenidən qondarma cinayət işi irəli sürülərək o həbsdə saxlandı. Sonra Azərbaycan Xalq Cəbhəsinin üzvü Məmməd İbrahim'a qarşı belə bir qondarma cinayət işi irəli sürüldü. İndi də Mehman Hüseynova qarşı belə bir cinayət işi irəli sürülüb ki, Azərbaycan ictimaiyyəti və beynəlxalq ictimaiyyət bu məsələyə çox ciddi təpki göstərir. Bu çox vacib bir məsələdir və bu təpkidən Azərbaycan hakimiyyəti təbii ki, narahat olmalıdır və mənə elə gəlir ki, narahat olub. Bunun nəticəsidir ki, Müsavat Partiyasının ayın 12-sində keçirilməyi planlaşdırdığı mitingə icazə verilmədi. Hətta bu miting məhsul stadionunda keçirilməsi nəzərdə tutulan bir miting idi. Biz əvvəl məlumat aldıq ki, stadionun ətrafını söküblər, orada qazıntı işləri aparırlar. Ola bilər ki, məhsul stadionun ətrafında da neft axtarırlar. Eyni zamanda Bakı Şəhər İcra Hakimiyyətinin yeni başçısı Eldar Əzizovun rəhbərliyində bu mitingin keçirilməsinin məqsədə uyğun olmaması barədə bir qərar qəbul etdi ki, bu qərar tamamilə qanuna ziddir. Çünki biz ümumiyyətlə Bakı Şəhər İcra Hakimiyyətindən mitingin keçirilməsinin məqsədə uyğun olub-olmamasını soruşmamışıq və soruşmalı deyilik. Yəni, kütləvi aksiyanın keçirilməməsinin məqsədə uyğunluğunu müəyyənləşdirmək kütləvi aksiyanın təşkilatçılarının üzərinə düşən bir işdir. Mehman Hüseynovun aclıq aksiyası Azərbaycanda çox böyük ictimai əks-səda doğurur. Azərbaycandan kənarda çox böyük rezonans doğurur. İstər Azərbaycanda, istər Azərbaycandan kənarda bu məsələ hal-hazırda Azərbaycanla bağlı ən önəmli, birinci dərəcəli məsələyə çevrilib. Bunun nəticəsidir ki, Washington Post kimi dünya ictimaiyyətinin ictimai rəyini müəyyənləşdirmək imkanlarına malik olan bir qəzetdə Mehman Hüseynovun aclıq aksiyası və ölkədə siyasi məhbus problemləri ilə bağlı baş məqalə yazılıb. Fransanın Xarici İşlər Nazirliyi, ATƏT-in nümayəndələri bu məsələlərlə bağlı öz münasibətlərini bildiriblər.